olsun. Gecenin bu vədəsində hoş gördük sizi. 2022-ci ildə bu təzə dekorasiyada, təzə görünüşdə, təzə rəqsdə, təzə qonaqlarla görüşünüzə gəlmişik. Bu rəqsə görə Akademik Musiqili Teatrın direktoru Əliqismət Lalayeva sonsuz təşəkkürümü bildirirəm. Sağ olun Əliqismət müəllim, sizdən yoxdur. Akademik Musiqili Teatrın balet truppasına sonsuz təşəkkürlərim. Xüsusilə də bu rəqslərin quruluşu Kamran Həsənova aiddir. Çox-çox sağ olun. Dünyalar qədər təşəkkürüm. Biz yenə görüşəcəyik. Hələ çox oynayacaq. Çox sağ olun, var olun. Təşəkkürlər. Bu təzə il kimsinə düşdü, kimsinin ayağı sürüşdü. Kimsi kişili olduğu müğəni ilə barışıb görüşdü. Kimsi də kimsi ilə dava edib dalıca dülüşdü. Kimsi də döyüşdü. Təzə ailə quranlar, təzə ev alanlar, maşın alanlar, hamısı mübişdi. Xahiş edirəm, başınızı o Instagramdan, TikTokdan qaldırın, bizə baxın. Niyə? Çünki söhbət var. İndi bura kim gəlir? Səhnədə var binövrəsi, təməli, söhbətləri məzəli, səhnədə nazlı, işvəli, evdarlığı var amma getməli, görməli, şov biznesdə ən rütbəli, deməli, Elnarə Xəlilova. Oy, bu nə gözəl gəlir, bu nə gözəl ifa, bravo. Bravo, çox duyğulandırdı, təsirləndirdi. İyi, haralara apardı. İndi oradan bura gəlmək var. Söhbət var. Xoş gəldin Elnarə, çox gözəl gəliş oldu. Bugün burada nə qədər istəyirsən söhbət var. Amma hələ ki qonaqlar var, onlar da gəlsin, başlayaq. Xoş gəldin, buyur əyləş. Çox sağ olun. İndi bura kim gəlir? Kişi sözündə Qasımı yola verən, məhəbbət olmayanda dilə gələn, kariyerasındakı çətinliklərə sinə gərən, sənət baxçasında ən gözəl almanı dərən, 120-lik yolda kəməri bağlayıb 60-lə sürən, hər zaman üzü gülən İskəndərli sən ol bən. Ay, nə gözəldi buralar. Arif, hoş gəldin. Sağ ol, çox sağ ol. İnan ki, bugün bu dekorasiyanın belə yeni dekorasiyada veriş aparmamı nə qədər sevinirəmsə, sizin kimi qonaqların gəlişinə ondan artıq sevinirəm. Qarşılıqlıdır, çünki sənin üzündəki nur, bax, hər yerdədir. Can, çox sağ ol, hər zamanki kimi, bax, üzə demək olmasın, laf elə dalınca da deyirəm, laf elə üzünə də deyirəm, həqiqətən işıq saçırsa, bir də bu priçoska bir sənə yaraşır, bir də sənə yaraşır. Xoş gəldin, gələn ayaqların var olsun, şərəf verdin. Gözəl verilişimiz var, gözəl proqramımız var, repertuarımız çox genişdir. Odur ki, ayaq sizə saxlamayın, gedin yerdəmi alın. Bax, görüm, burada sizi üçün bu qız, gəl, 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 keç otur. Gör nə şərait düzəldi bir. Mən diyetada. Mor, keykdən, qəşək-qəşə pirojnalar, hələ orada tort da var, tort ağır söhbəti sonra eləyəcəyik. İndi bura kim gəlir? Heç vaxt yaddaşlardan itməyən, hər meclisə getməyən, enerjisi tükənməyən, bitməyən, hər zaman formada qalıb paltarlarını incitməyən, səhnədə birinci olmağı heç zaman tərk etməyən, qızıl şlager 100% F.A. Respublikanın xalq artisti Faiq Ağayev. Ay, aman, bu neydir? Bravo. AG Style Rəqs qrupu da elə mənlə rəqsə gələcək, siz buyurub keçib istirahat edin. Bravo, çox sağ olun uşaqlar, xoş gəldin. Mən biləm ki, sən hər şeyi diqqət yetirən adamsın, eləmə, əlini uzat mənə. Sən olar. Xoş gəldim, Faiq. Mənim yeni dekorasiyamda. Çox gözəl. Yeni görünüşdə, təzə ildə. Özdəki ilin ən dəbli rəngində. Həm studiya,
həm də aparıcımızın libası. Xəbərim yox idi. Doğru da. Bütün dünyanın xəbəri var bir səndən başqa. Nətər olur? Başım qarışıb sizə. Keçim eləşim mən. Hoş gəldi. Keç əyləş. Elə gəlişiniz münasibəti ilə söhbətimiz şirin olsun deyə. Deyirəm elə gəlin bu tortu. Öncədən kəsək, bəri başdan kəsək, verişin axırına qədər yiyək. Necə kürdür? Əla, mən nə deyirəm? Təxribatdır. Təxribatdır, valla. Mən hədirəm. Görün, nə gözəl tortdur. Özün kəsəcəksən, yoxsa? Yox, xayiş edirəm, sən kəs. Çağır. Mən kəs, bu. Bax belə. Aha. Aha. Sən söhbət verin. Alkış deyilir, çox sağ ol. Bilmək birinci, bax, bir dənə boş qabın içindən zərləri götür. Zərləri götür, canım gözüm, ay sağ ol. Yeri gəlmişkən, boş qabla. Bu kəsəcəm iki yerə bulur. Aa, böl, böl, sən canım. Hətta üç yerə bulur. Mən xarş yerim, amma o qədər birərsin. Sənə Aha. Yeyin, nuş eləyin, yeməm, şopbulu balalarım. Bax, gör, gör, Elnarə. Elnarə, indi sən bunu yeməsən, ha. Yiyəcəm, ha. İndi sən bunu yiyəcəm. Yeyin, nuş eləyin, qəşək qəşək, xoş gəlmişsiniz. Sizin kimi qolaq. İndidən şirinlik eləyir. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz, dalıcım, sən nə gələcək, Elnarə? Nöş gəlmişsiniz. Yox, elə nöş gəlmişsiniz, onu mən sizə deməyəcəm. Çünki top dolu gəlmişsiniz. Siz bura gələnə qədər nə qədər materiallar, söhbətlər yığmışıq. Aç qoçanı. Bəli, mən istəyirəm, verişə qonaq çağıram da, maksimil adamlar çağırım ki, onlar bir-birlərini tanıyırlar. Mən bilirəm ki, siz bir-birinizi tanıyırsınız. Söhbət alınsın da, söhbət alınsın. Amma bir-birinizi nə dərəcədə tanıyırsınız? İstəyirəm, onu test edeyim. Nətər söhbəli? Məlumat verim sənə. De. Aha. Deməli, Sənubər xanım bizim kirvəmizin yaxın qohumudur. Bə niyə məlumat verdin? Məlumat verirəm ki, xəbəri olsun, bizi, yəni, sorğu-suala tutmasını uşaqlıqdan tanışıq bir-birimizdə. Aa, o qədər. Hə, hə, hə. Elnarəndə azından deyirəm, ha, sənə bir 23-24 ildir tanıyıram. Cənnətə gələndən də. Və çox sevirəm onu. Maşallah, 23-24 il az vaxt deyil, amma belə yaxşı qalmışsın. Deyirəm, bəlkə mən belə deyirəm, belə şirin danışıram, bəlkə tortdan da sən də bir şirin şey yeyirəm. Mən yemişəm. Hə, deyimin altı şirindir. Çox, çox. Mən nəsə şübhələnirəm tortdan. Şübhələn mən. Tam rahat ol, nə rahat olmayın. Demək belə, istəyirəm. Siz Faiqi nə qədər yaxşı tanıyırsınız? Faiqin haqqında suallar verim, siz onu cavablandırım. Sizcə Faiq Ağayev cibindəki pulunun sayını deyər ya deməz? Bəli. Açıq deyər ya... Hə, indi hazırda deyərmi? Bəli. Deyə bilməz, çünki o cibinin sayını, pulunu bilmir. Aaa, bunun iki tərəfi var, ha. Məncə o cibində pul gəzdirmir. Hə. Necə? Cibində pul gəzdirmir. Cibində pul gəzdirmir. Yox, gəzdirir məncə. Amma ki, mən... Yox, cibində gəzdim mən, hiç baktım. Azər, üstündə Faiqin pulu nə qədərdir? Bilmək olmur. Bir də görürsən, evdən çıxıram. Neyse, mağaza girib almağa. Görürəm ki, aa, üstümdə pul yoxdur. Nə qədər öyrəşib ki, şotu Azər görürsən. Yaxşı, yaxşı. Sizcə Faiq Ağayev. Uzaq yola çıxanda, maşında öz mahnısına, öz mahnılarına qulaq asar ya asmaz? Məncə asar. Məncə də. Çünki asacaq o qəbildən yox ki, keyf alıram öz səsimdən. O mütləq oradan nəsə axtaracaq ki, nə düz idi, nə əzki idi. Özünü tənqid eləmək üçün. Deməli, düzgün cavab necədir? Radiolar harada tutmur, onda mən fleşkadan öz mahnılarıma qulaq asıram. Adətən də... Həm Sənubər xanım düz dedi, həm Elnarə xanım düz dedi. Mən mahnılarıma maşında qulaq asıramsa, deməli, nəsə axtarıram. Muz qoymaq üçün qulaq asıram. Ki, mən bunu hələ tamaşaçıya təqdim etməmişəm, dinləyiciyə təqdim etməmişəm. Görüm, nə kimi qüsuru bəlkə var. Tapırsan mı? Gedib düzəldirəm və ondan sonra təfir verirəm. Mənim özümdən tapdığım səhvi heç kim tapa bilməz. Əməli öz və iş axtarırsan. Özüm öz tənqidçi mən Yaxşı,
Mən də deyirəm Fahid Ağayev niyə gec-gec mahnılar yazdır? Heç demə elədiyi səhvlər düzəldir. Tamaşaçıya gərək onu pişmiş versiyada təhvil verəsən. Sizcə Fahid Ağayev onu tanımayan adama telefonda açıb klipin şəklini göstərərmi? Mən ki, mən bu mənəm, bu mənəm, buna mənəm. Heç va. Göstərməz. Heç va? Yox. Yox. Mən eləmişəm. Sən canım. Getmişəm Türkiyəyə dincəlməyə. Dedim ki, gedirəm saçımı uklatka eləməyə. Oktay dedi ki, buradan çıxırsan hovuza, oradan buraya. Niyə? Yox, beynimə gir. Mən gəldim, uklatka dedilər 40 dolar. Udqundum, səsimi eşitdilər. Amma daha gəlmişəm. Daha gəlmişəm. Daha gəlmişəm, oturdum. Soruşdu ki, nə iş yapıyorsunuz? Azeri misiniz? Əvvəl nə iş yapıyorsunuz? Bunu mənə demək olan. Sunucuyum, oyuncuyum, o da biri. Aa, sizi tanırlarmı? Mən də birimi. Bir Azeri gəlsə, sorsam ona, adın, isminiz nə bilirəm, Dilara. Tanırlarmı? Dedim ki, təbii tanıması lazım. İnanın, məni normalda belə tanıyırlar da. Aa, Dilara xan, sizi çox istəyir falan, nə bilim, nə bab eləcəm. İnanın, elə bir tamaşa qurmuşduq. Bir qız girdi içəri, qayıtdı ki, zəhmət. Ay Allah! Gözlərimin abi! Dilara xan! Bu, indi mən dincəlmişəm, rahat. Bu el, nə lazımdır bu eləyir? Mən buna həyəcanlanmayın, sakitləşin. İndi bu mənə qayıt verir. Ben Bakı'ya gelsem, saçlarını yapmasam, bana PR yapır mısın? Ben zaten çalıştığım stres. Şimdi artık ulduzlaşma başladı da. Geldim ki pulu çıkardım, verim ki paranız ödenmiş. Kim ödedi ya? İçeride de kişiler için otağı var. Boylandım, gördüm bizimki. Durdu ayağa. Siz niye haberi? Dilara xanım, bunlar da eşittir. Bizim için büyük şerefdir. Xahiş edirik. İcazə verin, qəbul edin. Çox xahiş. Ay, yox. Qəşəng. Yəni, belə olanda, məncə deyil. Yox, mən bir dəfə yer vermişkən telefona müraciət eləmişəm. O da ki, məni tanıyıblar deyə yox. Sən gəlməz oldun mahnısından söhbət getdi. Dedilər ki, bu bizim eski şarkımızdır. Dedim, olamaz. Çıxartdım. Və bizim yaxşı ki YouTube-a 60 neçənci ildə, 70 neçənci ildə bu mahnının ifası, Məmməd Bağır müəllimin ifasında bu mahnı, Zeynəb xanımın, Nisə xanımın ifasını göstərdim. Dedim, bu eskilərdən bizim şarkı 40 il uyudu, ben onu oyadıb döndürdüm. Olamaz, çıxartdım klipi göstərdim. İlk dəfə və yeganə dəfə telefona müraciət edəmişəm. Mən səndə o potensialı hiss elədim. sual verin mən. Təxminən Faiq Ağayevin mən belə başa düşdüm ki, az çox tanıyırsınız. Az yox, az çox. İndi görək, Sənubər nətər tanıyırsınız, nə qədər tanıyırsınız. Sizcə Sənubər xanım aldığı qəşək bir əyəqqabı, əyəqinin balca olsa, dar olsa, onu yenə də giyər ya giyməz? Məncə giyər. Məncə əgər çox xoşuna gəlirsə və tələsi söhbətsə giyinər. Nətərdirlər. Yox, qadını gözəllikdən. Yapışıbsa, qopartmaq olmalı. Məncə də, gözəllik qurban tələb eləyir. Misalı bu anda deyilmiş. Bak, bir dəqiqə sizə eksperiment keçirib. Kök əmən. Yox. Bak, belə saqqal olanda kök. Sən nə vaxt köküydü? Bir dəqiqə deyən, indi yığışdırır. Görsən, buralar məni arıqladır. Skul olsun, qəşəng. Hə, ona görə mən... Ki, arıq görsənim, deyilmə, yığışdırdım. Sizcə, Sənubər xanım, hansı serial və filmdə tərəf müqabili rolünü yaxşı oynamasa, Sənubər xanım əsəbindən onu döyərmi, söyərmi, acı söz deyərmi, bunu eləyərmi? Səbr eləyər bir yerə qədər məncə. Səbrini basar, gözləyər, böyülüyün göstərər. Amma mələ gər ki, o səbr kəsasını doldurmaq olmaz. Orada. Mənə elə gər ki... Orada axıda partlayış ola bilər yəni. Mənə elə gər ki, maksimum rejissoru kənara çəkib izah eləyə bilər ki, bəs o taxta parçasına deyilir ki, orada o nasıl üzünə deməz. Çünki aktrisalar üçün, həmçinin aktorlar üçün önəmlidir axı ki, tərəf müqabili də oynasın. O oynaya bilmirsə, avtomatik o da oynaya bilmir də. Ona görə də o ondan əsələyə bilər. Amma məncə bil avasıdır deməz. O görə büsən nə olmalıdır ki, sənə bər açılsın. Bəli, bəli. Onu düzdürdülər ikisi də. Səbrim böyükdür. Dözəcəm, dözəcəm. Hə, sonra partlama. Amma rejissora birinci deyəcəksən. Onu da deyərəm. Hə, əqrəbim də. Aha.
partlamak istedim. Əqrəb yuvası deyə oturmuş. son verirse bu sənlə de ərəb zəngi. Ya, hele şey hiç vaxt eləməmişim. Ümumiyyətlə, bana mən fikir vermişəm qıraqdan bu səhnədə, filmdə, serialda. Onları üç qismə bölmüşəm də. Biri var oynayamayanlar. Biri var oynamamağı oynayanlar. Bir də var oynayanlar. Bəli, bəli. Arzu edirəm ki, qabağımıza oynayanlar çıxsın. Amin. Bəli. Amin, amin. Sizcə, Sənubər xanım, qonaq getdiyi evdə yemək xoşuna gəlməsə, onu ev yiyəsinə deyər ya deməz? Yox. Məncə hə. Deyər. Deyər. Baxır, kimdir de ev yiyəsi? Sənəm, mənəm. Bəlkə gülə-gülə qulağıma deyər ki, qız nə olub vurulmuşsan, bəlkə kiməsə. Bizi rahat deyər. Yox, deyər bəlkə vurulmuşsan. Deyər bəlkə vurulmuşsan, ona görə duzu çoxdur. Sərt görməmişəm. Allahımı and olsun. Mən 10 yaşımdan Sənubər xanımı tanıyıram. Mənim 10 yaşım. Yəni 40 ildir ki tanıyıram. Baxma, ürəklə ol. Yəni mən heç vaxt ömür boyu həyatımda bəlkə 3-4 nəfər vardı. Mən həmişə əksinə təəccüblənmişəm ki, bu adam necə eləyir ki, həmişə pozitivdir. Həmişə gülümsəyir, həmişə ətrafa pozitiv saçır. Görməmişəm belə, ona görə inanmıram. Olar bəyəm, deyərsən. Yox, yox, heç vaxt. Deməzsən. Heç vaxt. Məsələn, əksinə oynayaram. Ay, nə dadlı idi, nə gözəl idi. Məsələn, mən olsam. Yox, mən oynayaram. Misal üçün, əgər heç xoşuma gəlməsə, belə mi? Qoy, mən bundan yeyəcəm. Bu qəşəkdir, amma açıq bu o deyil. Və yaxşı, yemək bir dənə etsin, nə yiyəcəksin? Mən diyetədəm, bağışlayın. Sən bunu yaxşı bacarırsan da, mənə də gəl ki, nəsə işin çıxmışsın. Nə olur? Elə deyəcəksin. Yəni ki, mənə gəlir ki, sən deməli, ərkim oldu olmadı, çox xoşuma gəlməsə də, mən düzdür, pozitivəm, heç kimin xətrinə dəymərəm. Qırmaq niyyətindən yox. Hə, qırmaq niyyəti. O, məncə elə yolunu tapıb deyəcəm də ona ki, onun xəbəri olsun ki, bir də belə yemək lazımdır. Yox, mən uzağa deyərəm ki, diyetadayam. Heç belə incimim məndən. Uzaq onu deyərəm. Elə dadlıdır, elə yarım. Amma yiyə bilmirəm. Elə yamı yiyə bilmirəm. Güzəl, güzəl, güzəl. Bir stəkən su gətirəm, Əla, əslində, yaxşı taktikadır. İndi keçək Elnarəyən görək nə qədər tanıyır. Mən bir söz deyim, amma ki, kifayət qədər tanıyırlar. Dəqiq. Hiss olunur ki, qohumluq bağları var. Bəli. Sizcə Elnarə yaxşı göy qutabı pişirər ya pişirməz? Pişirər. Əslində, mən Elnarəyənin bir dəfə bir yemək verişində yarışa çıxdım. Faiq demək istədi ki, Faiq... Uduzmuşdun mənə. Yadımda deyil. Uduzmuşdun. Mən, deməli, bizə ayrılan vaxtda 3 dənə yemək bişirdim. Yaxşıdan mən heç bir üç varım. Kükünü qıqqıldıya hazırlayırdım. Mən deyirəm, əksinə çox gözəl yeməklər bişirək. Amma bəlkə... Mən sevmirəm. Məhz kutabı bişirə bilmək. Yox, sevməmək ayrı, amma bişirə bilərsiniz ki. Bişirə bilərəm, amma sevmədiyim üçün yemək, yəni mətbəxi sevmədiyim üçün, yəni... Uşaqlar var axı. O işdə, o da acından Uşağı da yedizdirmək lazımdır ya, yox. Vəzifədən çıxartmaq üçün nəsə bir şeylər hazırlayıram, amma deyim ki, qolumu çirmiləyirəm, girirəm mətbəxə, onu pişirirəm, bunu pişirirəm. Yox, əfəndə. Neçə ildir fikirəşirəm ki, bunun 10 parmağında 10 marifət var. Dördən. Sən bir söz deyim, Faiq təmiz hayal kırıklıq. Yox, görmədim ki, mən üç dənə yemək pişirdim, sən bir dənə kükünü aldırayım. Ya, bunu çıxır, dördən. Bunun vaxtı olmuyor ya. Sizcə, Elnarə bir aya 10 kiloqram arıqlayar ya arıqlamaz? Hiç vaxtı. Yox, yox, çətin. Mən Elnarəni çox iradəli insan kimi tanıram və əgər o sadəcə olaraq öz vəziyyətindən komfortludur, rahatdır. Rahatsız deyil. Bilir ki, canı yanmış, bilir ki, yaraşıqlıdır. Bilir ki, gözəldir. Bir kilo ayana, bir kilo büyana. Fərq eləməz. Amma qarşısına məqsəd qoysam, mən onu çox məqsəd yönlü insan kimi tanıram. Eləyər. Amma mən elə gəlir ki, ərinər eləmək. Mən də elə gəlir ki, Narə xanım daxilən çox rahatdır, azaddır hər şeydə. Onun üçün problem yoxdur. Heç nə özünə problem eləmək. Biridir ki, kök vaxtın sən olub. İndi də belə. Yox, indi formadadır. Sadəcə olaraq tanıdığımız Elnarədən o vaxtdan 10 kilo var da. 10 kilo var. 4 uşağa görə, maşallah. Arasından 2 kilo qalıb mənə, pay. Pay, elə ləzzətlə yiyirsən ki. Sən nəsə başqa şirniyyat yemirsən, bəyəldən belə iynəli sancaqlı çıxır. Yox, yox, mənə ki, qəşək suallardır. Hələ təzə başlamışım. Sizcə, Elnarə, işini keçirmək üçün hansısa bir məsələdə, problemdə
yalandan ağlayar ya ağlamaz. Qəti yox. Məncə də yox. Yalandan yox, amma hirsindən yox ola bilər. Doğrudan. Çox çətin ağlayan adam. Səni bilər, yenidən tanıdım mən. Yazdım. Hiç bilmirdim. Məncə sən burada Elnarə'yə kəşf edib sonra gələrsən. Sayənizdə hanımefendi. Sizcə Elnarə ingilis dilində mahnı oxuyar ya oxumaz? Oxumuşam da. İngilis dili müəlliməsi deyil, sən xəbərin var. Bunu burada təncəmə eşitməmişəm. Uşaq danışdıran kimi, mən onu oxutduram. Bir onu uşaq, amma biz Azərbaycanda tutmur ingiliscə mahnılar. Yəni ki, oradan. Hə, yəni mən... Bu yaxınlarda tələbələr ilə çox qəşəng bir... O da ingilis dilindəydi, ingilis dilindəydi. Klip də çəkdirdi. Hə, yəni indi yəqin ki orada biraz başqa bu hava var. İnşallah ki o tutar, amma cavan vaxtlarımda cavan. İndi qocam. Yəni məxsus çəkliyən vaxtımızda. Mənim üçün yazılan bir mahnı idi ingilis dilində. Hətta xarici rapperlə, yəni biz onu ifa eləmişdik. Sing Like Craig David belə bir mahnıdır. Yəni, tutmadı. Ha, bütün mahnılar tutdu, amma bir dənə o tutmadı. Tutmadı. Onda mən anladım ki... Deyirəm, bəlkə indi burası şişin ucunda nəsə bir şey deyə, bəlkə buradan belə yavancana tutdu. Mən o mahnıdan oxuyum. İndi, hə, hansından? Burada. İngilizcə. İngilizcə. Nə istəyirsən? Böyle axırıncını oxuyum da. Fly me to the moon and let me play among the stars. Shuba, duba, let me see what spring is like on Jupiter and Mars. Shuba, duba, in other words, hold my hand, hold my, in other words. Baby, kiss me, kiss me, kiss me, kiss me. Bəsdir, hə? Mən bunu gündə 5 dəfə verim. Cəmatın qulağı yağır eləyim. Yağır eləyim. Qoy görüm nə tər tutmur. Gör, tutuzdurur mu? Buradan onu tutuzduracağım. Bir dənə tutuzdurduğumuz məsələ var. Demək, bir dənə müsahibə var. Hə, xəbərləri var. Sizin xəbəriniz yoxdur. Demək, yaxınlarda biz... Həm Sənubər İskəndərliyinə, həm Faiq Ağayevinə müsahibə elədi. Elnarənin vaxtı olmadı, bəxti gətirdim. Hə, işə düşmüşsünüz. Bəli, işə düşmüşsünüz. Və o müsahibə alındı, amma biz onu belə istədik. Rubrikanın adı belədir. Belə istədik. Əvvəlcə Sənubər xanımla aldığımız müsahibəyə bir ekrana gəlsin, baxaq. Sizcə Xuraman Əlizadə neçə kilo olar? Nə bilim, o var da yəqin bir 500 kilo. Qurbağa bişirmişsiniz? Bişirmişəm. Onu necə hazırlayırsınız? Yarpağı əti qoyub bükürəm, nətər hazırlayacaq. Əksər şov biznes nümayəndələri necə olurlar? Dəhşətli dərəcədə. Sizcə Elşad Qarayevə hansı obraz yaraşar? Olmasın bu olsun filmində. Rəhbə olan bayağı. Ara mahnılarını nəyə görə sevirsiniz? O əsərlər həqiqətən klasik əsərlərdir. Ölməyən musiqilərdir. Dünya durduqca duran musiqilərdir. İşığınız sönəndə nəyə görə montör çağırmırsınız? Mən qaranlıq dəlisiyəm. Evdə tək qalanda hansı mahnını zümzümə edirsiniz? Ay uzun saç qara göz, ay uzun tutulmanın, gəl əlif va, oxu ya. İlhamə Qasımovanı necə təsvir edə bilərsiniz? Dəvə quşudur da. Sizi tanımayan biri yaxınlaşanda ona necə reaksiya göstərirsiniz? Çox şey ola bilər, o mənim ovqatımdan asılıdır. Toya məclisə gedəndə nə geyinirsiniz? Adama deyərlər gedəndə nə geyinirlər? İdman forması. İndiyə kimi hansısa bir layihədə ən çox neçə manat qonorar almışsınız? 50 yəqin ki. Söhbət var verilişində çoxdan çıxmaq istəyirdiniz. Mən gəl hər bir aktorun arzusudur. Pərəstişkarınız sizə yaxınlaşıb şəkil çəkdirmək istəyəndə hansı reaksiyanı verirsiniz? O baxır insana. Reaksiyam sakit de olabilir ki, sonra senden danışaram. Xaşın yanında ne olmalıdır ki, ləzzətli olsun? Pomada. Sən sevmədiyiniz şey nədir? Teatr. Sonuncu müsahibənizdə demişsiniz ki, mənim əsəbimdən oynama.
saçını yolaram. O saçını yolmak istediğiniz kimdi? Meryl Streep. Kate Blanchett. Sonra kim dedim? Yaddaş. Bəstəli bu ikisi. Yaxşı Dilarə. Yaxşı. Görüşürüz. Yaxşı Dilarə. Məni bir abur elədiniz. Elə bir Sənubər xanım ürəyinə dammış kimi. Dedi, sonra axırıdır ki, bu nəsə düz getmir. Mən gördüm, mən o dəqiqə hiss elədim ki, nəsə burada var provokasiya. Bəli. Mən hiss eləməmişəm. Sən heç nə hiss eləmişsən. Sadəcə elə bəsit sualları idi, sənə də dedim sonradan. Dedim, bu nə müsahibədir, bu nə sualları? İndi gəlin görə o bəsit müsahibə axırda necə nəticələnib. Və biz bu müsahibə ilə nə elədik? Bir heç nə deyə bilmirəm, bir onu deyə bilərəm ki, biz belə istədik. Baxaq. Qadının gözəl olması üçün nə lazımdır? Azından soğan lazımdır, duz lazımdır, istiyot lazımdır. Yatmağa necə hazırlaşırsınız? Geyim seçirəm, saçımı düzəldirəm. Böyük məsuliyyət. Nişan konçasında nələr olur? Dəsmal, əlcəklər, idman geyimi. Daraq. Əlinizdən tutub sizi səhnəyə gətirən insan kim olub? Jean-Claude Van Damme. Sizcə Monaf ağa evin ifasında nə çatmır? Tuz səbsələr daha yaxşı olur. Qışa, qara ait nə mahnı bilirsiniz? Ömrümüzə bahar gəldi, günümüzə bahar gəldi, bahar gəldi, yaz gəldi, bahar gəldi, yaz gəldi. Deyir, yaz gəldi, yaz gəldi. Bəzi şov biznes nümayəndələrini nəyə bənzədirsiniz? İlanlar və bir dikə şərətlər. Sizcə, Əlikram Bayramov necə geyinsə ona yaraşar? Papaq, xalat. Özünüzü qorumaq üçün üstünüzdə nə gəzdirirsiniz? Bilmirəm, arbalet. Sizi sevənlərə nə bağışlaya bilərsiniz? Ev maşın. Əsəbləşəndə özünüzü necə sakitləşdirirsiniz? Xoxu gələcək, xoxan gələcək. Pələng gələr, pişik gələr, it gələr, dişləyər səni. Nəylə alındı. Rayon yerlərində həyat bacada nə saxlayırlar? Lazım olan şeylər, telefon, saat. Səhnədə kimlər sizin heç yanınızdan da keçə bilməz? Bəli, onlar da George Michael-dir, Michael Jackson-dir, Adele var, Dua Lipa var. Azərbaycanın ən isti bölgələrini sadalaya bilərsiniz? Seyşel adaların, Maldiv adaların, Malayziya, Türkiyə və Rusiya. Səyahəti sevirsiniz. Hansı ölkələrdə olmuşsunuz? Kürdəmirdi birinci yerdə. Subtropik zonalardı. Yəni, Canubdur, Talış zonasıdır, Lənkərandı, Astaradı, Naxçıvandı, Səhliyandı adətən. Əvvəllər şeir də yazmışsınız. Birini səsləndirə bilərsiniz. Ala, bula, boz keçi, ay qoşa buynuz keçi, məm dağa qalxıb dırmanma. Sevdiyiniz ən bahalı avtomobillər hansılardır? Zaporojets, Moskviç, Jiguli və sonra da qaz. İşə baxı. Elinar, sən canını yaxşı qutarmış. Mən bir canını yaxşı qutarmışam. Yox, mən lap yabri. Məni düşmən elədin. Məndən soruş, başqa şey soruşurlar. Yəni, bilərsiniz ki, bu rubrika adı ona görə belədir ki, bunu biz istədik, belə oldu. İndi biz sizdə Elinarə xan mahnı istəyirik. Ona nə deyirsiniz? Müsahibə vermədiniz, vermədiniz. Çox bir dəhə mahnı. Çıx şehir danış. Elnarə. Nə qəşəm mahnıdır. Bəli, çox gözəl. Adamın ürəyinə yax kimi yayılır. Super, super. Axırıncı mahnılarımdan biridir. Çox gözəl. Mərhələri kimdir? Xeyirli olsun. Amin. Çox sağ olun, çox təşəkkür edirəm. Sözləri Kübra Kərimli. Kübra bizim Musiqisi. Kübra. Musiqisi Sevinç Tağıyeva. Çox qəşəng. Aranjmanı İslam Şirvani. Çox gözəl. Hə, gözəl, gözəl. Əsas oldu, nətər deyirlər, çörəkli olsun. Amin, amin, amin. Demək, bizim bir dənə, bircə bacımız var. Aha. O, el arasında bir söz var. Biri birindən yaman olanda deyir, filan kəsə 5 təpih vurub. Bu bircə bacı mənə 5 təpih vurub. Yaxşı. Bir maşallah qeybətçil deyəndə deyir, yox, söhbətçiləm. Bir söhbət eləyir, bildi, bilmədi. Nə eşitdi, böyür başını düzəldi. Görmüşük. Özə, görmüşsünüz, hə? Özə demir, ha, kasetin göndərir. Sizin
də haqqınızda bəzi söhbətlər eləyib bu bircə bacı. Kasetdə. Kasetdə. İstəyirəm, gəlin onun kasetinə baxaq, görə bircə-bircə nələr deyib bircə bacı. Sonra da kasetin üstündəki ünvana baxıb gedib söhbət eləyərik. Abba, eşittiniz. Bircə bacı gəlir ha. Dedi, gələcək. Açılandan bir dənə preni yatmışam ağzıma, mədəm joga verir. Abla, cəhənnəm nəfsin güdazına gedir səni. Az əbəli çürəki də bu nədə, adı preni ilə adam olur. Az, indi o canım yoxdur. Əvvəllər bir dənə para əpbəyə qoydum qabağıma, şorda, pendimlə yiyirdim, dururdum əyəqa. Az, bircə, bəlkə də bağırsaq keçməməziyiz adı olmuşsa, ne bilmirsən? He, danışdı, çıxdı baxa. Az, ne bağırsaq keçməməziyi? Az, bəlkə də harondası daş var, o yedisi rəsə. Sən belə ilə də təcil özünü saldır aparata. Az, ne tenet, mənki ulduz qəzdəliydi. Bilirsən də göz götürən adama, milyon faiz mənə göz deyib. Az, dört divar arasında sənə kimin göz deyəcək? Az, biri elə Faiq Ağayev. Az, onunla da salam biri kim var? O bizim öğün altında bir dənə xudmani kafe var. Gördüm ki, oradan səs göy gəlir. Allah Allah Allah, kebabım deyi götürüm aləmi. Az, şirəmi kebabdan mən o qabırqadan ötürüm, hafif sinu yedirəmi. Sən də yanında gəri askırmayasan. Karoçi, dedilər ki, bəs Faiq Ağayev burada özünə razen eləyir. Mən də qoltuğumda elə servis var idi altıma qallıq. Az, onlar prastoy bakal dördü. Az, mən özüm güya prastoy apada. Gedim yaxşı dördə girim təbrik eləyim, sonra yüksəliyə. He, sen qabiliyyətlisən axı. Neysə, girdim gördüm az, ana bacıyı tanımır. Faiq Ağayev kafein o başından məni gördü, gəldi, maç o üzümdən, maç bu üzümdən. Axır qayıtdım ki, Faiq, sən alın, korona yenə coşur, bir adam öpüşək. Az, əməli sürfədən zadan açmışdılar. Az, sən mən tanıyırsan da, bilirsən ki, mənim süfrədə yeməkdə gözüm yoxdur. Elə gözümün ucuyla qıyqacı baxdım, gördüm ki, az, asetrin kebabından tutmuş, şabalıq dinduşqiyacın hamısı var. Az, 50 yaş olurmuş, yübileymiş, ona görə urvatda olub. Düzü mənim gözüm salatdan malatdan axtar. Salih için salattan ötürü şişirəm də bilirsən. Az Emirci, bu popülərlərdən kim vardı? Vallahi əməli görənmədim, ama gözümə sataşdı da. Bir Elnara Xəlilova var. Elə canına yer tapırdı. Sordum, soraqlaşdırdım ki, bəs nə gətirib Faiqə? Elnara da qayıtdı mənə, dedi ki, vallahi mən özüm elə payam da. Bəs aktyorlardan, aktrisalardan kim var idi? Az o gözəl sifahi gəlin var, Sənubər İskəndərli. Maşallah, maşallah. Göz dəyməsin, qocalmır da. Az görəsən onu nə qədər qeyliyib? Az bir dənə kleçaturu başqa, üstündə də bir dənə konvert. Görəsən konverti nə qədər pul varmış ha? Səni lübapıt nənanə bibi, xəlvətə salıb açdım baxdım konvertin içinə. Gördüm ki, konvertin içində bir kağız var. Bu yallasın saxla. Kağızda da yazılıb ki, Elnare demişkən, mən özüm elə payam da. Baha beləncinə paylardan adam deyən bir çox olsun. Haa, valla. Ama bir onu deyə Allah qorusun o payları. Elnare mahnısına layiq. Hara gedir, məhəbbət payı gətirir. Elə məhəbbət payı olsa başqa payları özlərinə saxlasın. Köməkər mahnundan stat gətirir. Bəli, bəli, bəli. Valla indi fikirləşdi. Məhəbbət payı adlı mahnısı var. Bəli, bəli. İndi gəldi ağlıma. Elə bu bircə bacı belə qartlı-qurtlu danışır axıda. Belə qartlı-qurtlu danışmaqla yadıma nə düşdü? Elə oradan yola çıxdım. Bir dənə lövhə hazırladıq. Aha. O lövhədə də bizim iyi sözlər var ki, qalıb artıq arxaik sözə çevrilib. Biraz dialektə, biraz şivəyə. Mən istəyirəm onu gətirim. Görüm o sözləri nətər yerbəyər eləyə biləcəksinizmi? Gətir. Gətirim, görək. Hay, gəl bura bir dənə zəhmət olmasa. Bax, burada arxaik sözlərdir. Aha. Burada da tərcümələridir. Bu sözlərin tərcümələridir. Burada amma üst-üstə qoyulmuyor. Bəli, üst-üstə qoyulmuyor. Bax, başlayaq buradan. Qımırcı nə deməkdir sizcə? Qımırcı, gəl baxaq, qımırcı. Yorğan döşək ola bilməz. Apa! Xəsis ola bilər. Bir dəqiqə. Görək, Elnay, hardan fikirləşdin ki, qımırcı? Nə, hardan yola çıxdın, tapdın onu? Ha, yaxşı səndir. Xəsis dedin, hə, mən dedim, də xəsis fikirləşdim. Sən də dedin xəsis. Nə bilim, nəsə mənə elə ki... Yəni, şey, qımıldanır da belə... Qımırcı. Qımırcanır ki, nəyisə kiməsə versin, ona görə dəyişirəm yerini. Şey, qırtada, qırtada xəsis. Hə, hə, dəyişək yerini. Hə, dəyişək yerini. Bu xəsis. Aha. Tak, növbəti söz. Görək. Növbəti. Qımırcı xəsis demək. Mən hələ ora gəlirdim ki, maşallah, məndən qabaq dedin. Qodim. Qodim. Qodim nə deməkdir? Yorğan döşək, söhbət, vəzəri, avara. Aha. Avara ola bilər. Qodim. Söhbət deyiliyor. Yox, yox, qodim, qodim, qodim. Məncə vəzəridir. Nə? Məncə vəzəri.
Düz deyir. Kız. Doğrudan. Kız kızla. Doğrudan bəzəridir. Hə, ah, valla billah bəzəridir. Hansı ləhcədir? Qodem ləhcədir də, şivədir. Aa, qodem bəzəri. Bəli, bəli, bəli. Növbəti söz. Gəldi, gəldi. Mən dəqiqə gətirmənə görüm. Hə, yaxşı. Löyün. Löyün. Löyün avara, hə. Löyün avaraymış. Löyün də onun qonşusudur. Yox. Yox, yəni löyün. Biri var, sən düz deyirsən, löyün də. Ama bu eləcəndən löyündür. Məncə o iki variantdan birisidir qızlar. Ya çeşiddir, ya yorğan döşəkdir. Yox, yorğan döşək bəlkə barxana oldu. Barxana söhbətdir. Hə? Əslində düz deyirsən, lön. Bir getdim, lön yeməklər pişirdim. Çeşid. Ay, sağ ol, çeşid. Mən də lön sözünü düşünürdüm hələ. Bu görsən, qulaq hər gün bir söz eşitməz. Bu eləcənə lön. Bu C-dən deyək, L-dən deyil. Ay, sağ ol. Barxana söhbət olacaq. Yox. Barxana yorğan döşək. Mənə bayaqdan bayaq yorğan döşək. Barxanayı götür. Açığı deyim sizə, barxana sözünü ilk dəfə Bəxt Üzüyü filmində eşitmişəm. Bu, şimal zonasının yəqin dialektidir, yox? Yəqindir. Yorğan döşək. İndi, stüh. Hələ avaradır. Stüh hələ avaradır. Stüh avaradır. Nardan tutdu söhbəti ki, stüh? Çünki gap qalıb da. Gap da əlindəkidir. Gap da ki, gap, söhbət. Yəni, gap var. Söhbət var. Sən əgər arxaik sözdən işləsən, deyəcəkdir ki, yaxın oturun, gap var. Doğrudan. Gap eləyək. Bəm mən bütün bu sözləri ilk dəfə deyişirəm. Mən də ilk dəfə deyirəm. İlk dəfədir. Səndən, boxçandan da. Hamısını oradan çıxardırsa, yəqin. Nənənin sandığından. Nənənin sandığından. Verişimdə altdakılar üstə çıxır. Yaxşı, sən indi mənə izah elə ilə. Barxana niyə yorğan döşək olsun ki? Barxana yığırlar da, yorğan döşək. Hamısını bar. Ha, bar kimi. Barları yığırlar. Xana rəf deməkdir hər şey. Bar da ki, bardır da yəqin. Yox, da. İndi barın başqa mənalarda var da, oralara getməyək. Yox, oraya getməyək. Oturun, ürəyim. Aha. Buna aparım səndən biri. Yox. Bu qədər mütaliələndik. Bilmədiklərimizi bildik. Çünki bəziləri, mən sizə açıq deyim də, bunu hazırlayanda iki dənə sözü öyrəyəndə. Bir qımırcını, bir də stüh. Sən qapı, barxananı, löyünü bilirdin. Onları bilirdim bəs, nə? Mən barxanı ilə qapı bilirdim. Qalan löyünü də çaşdırdım. Mən ümumiyyətlə, heç birisini bilirdim. Bildiniz? Bildik. Bildik. Bilənlər bilməyənlərə desinlər. Gəlin götürün, aparın. Oldu müəllimə, oldu. Zıbırdışını. Bravo sənə, Fayq, bravo. Təşəkkür, AG Style Rex qrupuna da təşəkkürüm. Bravo, həqiqətən, modern ifa, modern təqdimat, yatsam ağlıma gəlməzdi ki, həmin o mahnını belə ifa və belə rəqs eləmək olar. Mən uşaqlıqdan bu mahnını sevirəm, deyim niyə? Niyə? Rəhmətli atam o mahnını çox sevərdi və sanki o mahnı gedəndə səsini çoxaldardı ki, anam eşitsin. Elə bil, anam üçün onu səsləndirir. Mən də özümə söz dedim ki, nə vaxtsa mən bu mahnı mütləq oxuyacam. Və arzumu Allah bir 20 il sonra gəlib reallaşdıra bildim. Çox gözəl reallaşdırdın. Qeyri-adi təqdimatdır, yadda qalanda. Təbii ki, sən bunu klassik olduğu kimi ifa eləsəydin, bəlkə bu qədər qəribə və qeyri-adi gəlməzdir. Sən yeni nəsil böyüyür, elə gözəl, o sandığı bayaqdan, uşaqlar, operatora bir dənə göstərin o sandığı. Bayaqdan onu misal kimi gətirirəm. Onun timsalının yanına nəsə bir söz çatdırıram. Bax, elə sandıqlarda elə gözəl mahnılarımız var bizim üçün. Yeni nəsillər tanımır. Oxuyuruq ki, onlar da bilsinlər. Bəli, bəli. Və bu yerdə, indi bura, ümumiyyətlə, o köhnə mahnılarımızı, bunların hamısı bizim qanımız, canımızda. Roku necə sevirsiniz? Mən belə də. Light rock-u sevirəm, balladaları sevirəm, rock balladaları var. Mən blues sevirəm. Hotel California kimi bir mahnı. Mən belə də soft rock sevirəm. İndi burada deyir, əmr etsəniz, laf seygah da oynayaram salı. Mənə elə gəlir ki... Rock oxuyacaqsan? Yox da, Diyanə söhbəti hər rədə fıradım, sənə üstübə gətirəcəm. Hə, elə mi? İndi mən burada bir musiqi nömrəsi dəvət eləyəcəm, çıxış eləyəcəklər qəşək. Hamı baxsın, amma Faiq Ağayev laf diqqətlə baxsın, çünki sonra söhbəti var. Baş üstə. Buyursun, gözəl bizim rəqqaslarımız, gəlsinlər. Ladies and gentlemen, it's
There was a rock star who sang a rock song. Along came a rapper who sang a different song. You'd hear rock, rock, roll, roll, boom, boom. Yo, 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 hey dog, that sounds pretty cool. Once there was a rock star who sang a rock song. Along came cheerleaders who sang a different song. You'd hear rock band, rock band. Kamran Hasanov, Aynur Eskerova. Bravo, bravo, bravo. Çok sağ olun. Kaç edirəm, orada bir dənə priz var. Onu mənə gətirin, hədiyəli gətirin. Gətirin bura. Yaxşı, hər çıxış eləyənə hədiyə versin, bizdən başqa. Elə sənə verirəm. Yoxum, mənə niyə olar da? Sənə verəcək. Yox da, səndən söhbət var. Dedim axı, elə belə söhbəti var sənə. Bax, gör. Bizim sponsorumuz Mondo hədiyyəli qabları. Qəşək bir dənə. Bax, gör burdan nə çıxacaq. Nəsə qəşən görsən üstündə bizim xalçalarımızın naxışı var. Nəsə gözəl bir şey olacaq. Bax, gör, bax. Gör, xoşuna gəlir mi? Çıxı satan bir şey olmalıdır. Vaza deyəsən. Vaza yoxşur, hə. Bax, gör, xoşuna gəlir. Bəh, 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 nə gözəl. Tapmalısan. Nəyi tapmalıyım? Gəl bura, gəl bura. Nədir səfai? Nəyi tapmalıyım? Nə inirsən elə bunu qazanmaq lazım. Kamran burada. Demək, mən istəyirəm bu Kamran, yax, nümayiş elətdirdi ha. Rəqs. Bax, ondan, ona yaxın, nəyə bilərsin? Bax, yaxşı ki, ona yaxın dedin. Çünki mən deyəcəkdim ki, 10 dəqiqə Kamrandan qabaq mən də oxumuşdum, qoy o da ona... Təkrar eləsin, alınmıyor cavabı. Hə, üçün peşəkarıdır. Hə, bəs, elə belə asandır. Demək belə, həmin mahnısını... Ya, bir göstərsin sonra da. Hə, yaxşı göstər. Neynəmək lazımdır. 1-2-3-4-5-6-7-8-9-10-11-12-13-14-15-16-17-18-19-20-21-22-23-24-25-26-27-28-29-30-31-32-33-34-35-36-37-38-39-40 Belədir. Yox, hey, yox, yox, yox. Yox, özün bildiyin kimi, bəlkə. Bəlkə, özün bildiyin. Yaxşı, verin musiqini gəlsin. Verin musiqini, qoy, özü bildiyi kimi oynasın. Təkrar eləmə, alın bıraq. Hə, bildiyin kimi. She knows just what to do. She bumped to the east, she bumped to the west, but she's the girl that I love best. To the food, oh Rudy, to the food, woo, to the food, oh Rudy, to the food, oh Rudy, to the food, oh Rudy.
I'm got a gal named Daisy. She almost drives me crazy. I got a gal named... Bravo, bravo, bravo. İndi her hediye için ben bu kadar ter dökmeliyim. Gördüm, hediye için terlemek lazım. Hayır. Hakikaten mondo. Ama havalandı. Çok güzel dizdi. Bizim böyle geçen... Milli naxışlarımız var elə bir. Bəli. Mən bunu hara qoyum mərkəzə ki? Mərkəzə qoyum. Mərkəzə tərəfdən. Bura qoyum. Biraz da oyama. Elnarənin üzü. Kim malı gözün qabağında. Hay ha. Kim gedəndə aparsın. Bəli. İndi isə bura gəlir kim? Naxsay. Sən can deməyən ki, kəndirbazlar gəlir. İndi kəndirbazlar. Bu yana gəl. Qorxuzdun ey məni. Hayır. Sen de jonglörlük ediyorsun. Demek ki çıkırıq buradan o 9 mertebeden o biri 9 mertebeye. Ben sana ne dedim? Dedim tortu havayı yere vermeyeyim. Evvel şirinliği eleyir sonra canınızı alır. Ay sağ ol. Sonra da deyir ki gel. Serin. İndi bizim bir karalama grupumuz var. Ne güzel. Yani hem böyle karalamada hem de ümumiyyətlə karalamada bir ağlama varyantına gelmişler. İndi gelirler karalamağa. Sizi. Aha. Gəlsinlər görə onların qaralaması nətər olur. Yaxşılıq döyük əllərindən gələr. Ay sağ ol, bəli. Buyursun qaralama qrupu. Like the legend of the phoenix. Afrika'dan, Amerika'dan, Bangladeş'ten. Şəxsən Şimali Koreya'dan. Lazım gəlsə belə Finlandiya'dan, Kuba'dan. Sizleri salamlayırım. Oradan salamlayırım. Burada bura tamam salam verəmdir. Ola bilər. Ola bilər ki deyəsiz ki niyə oralardan? Hə. Ona görə ki çünki bu yaxınlarda biz düşürük Guinness'in rekordlar kitabına. Nə ilə bağlı? Guinness'in rekordlar kitabına düşəndən sonra çıxırıq dünya turneyə. Oradan hamını salamlayacaq. Hə, yəni bəri başdan salamlayacaq. Hə, orada indən eləyirik. Guinness'in rekordlar kitabı düşmək üçün də biz nə edəcəyik? Sizləri şərləyəcəyik. Üzünüzə duracağıq. İftiraya məruz qoyacağıq. Tək ki siz gedib Finlandiyadan salam göndərəsiniz mənə. Baxdım, o Guinness'in rekordlar kitabına düşmək üçün 60 nəfərin üzündə durmalıydıq. 57-si durmuşuq. Qalıb 3-cə nəfər. Aa, mən özüm tək da xanımları demirəm, 100 nəfərə dəyirəm. Siz bizim üstümüzün üzünə dursaq, elə bil. 3 nəfərin üzünə durmuşsunuz. Fayd özünü verdi qabağa. Malacaq. 3 nəfər də sizsiniz, odur ki, möhkəm oturun, başlayırıq. Başlayırıq. Kim başlamalıdır? Evin kişisi. Başla. Sərvə xanım. Can. Bu nə məsələdir mənim başıma gətirmişsiniz, başınıza dönüm. Zəng elədim, dedim ki, sizin haqqınızda kitab yazmaq istəyirəm. Dediniz, yaz. Yazdım. Min tirajla da bıraktım. Kitabın adına bak hey. Gözellik ondu. Yüzüne bakan dondu. Kitabın bir tirajını size gönderdim, birini. Dedim içinize ürek sözünü yazın gönderin. Yazıp siz ki ayıp olsunsa. İndi başa düşmedim kitabın neye hoşunuza gelmedi. Düzdür. Sizin hakkınızda birinci kitaba sıkıştıramadım. İkinci kitaba sizin hakkınızda sıkıştıracağım da o min tane kitabı pullu kim vereceğindi. Ha, biraz gəliz məsələ oldu. Ama çok tanış məsələ deyə. Tanış məsələdə. Doğrudan, nəsə ki, kitab zat çıxardırlar. Aha. De, ensiklopediya çıxıb, orada sizin barənizdə 2 səhifə olacaq. Dərdimi açdım. Üstündən, hə, 2 ay keçir, zəng edirlər ki, 250 manat verin de size 2 kitap gönderin. Var eller, var eller. Var, var, var. Şer birinciye alınmadı. Sıkıştıramam. İkinciyi yazacağım da ama... Ben ikincini yazanda ödeyerim. Ya, ikinci ve birinci pullu kim ödeyecek? İkincini yazarsan ödeyerim. İkincini soğan olsun, nağd olsun. Ya, el adam da ikisini de ödeyecek. Ödeyeceğim. Anlayacağım onu. Lazım. Fahif Bey, necəsiz? İndi baxır nə şər atacaqsınız da mənə. Deməli, siz yadınızdadırsa bir vaxtlar nənələrlə bir mahnı oxudunuz, duet oxudunuz. Sən necə bir diqqətsiz insansan. Nənələr əvəzinə elə orada Elnari oxuyur. Xəbərin var? Birinci şərsiz aşkı. Yox da... Nənə səsi çıxardan mənəm. Siz. Onda indi yəni şəhət sələsiniz. Səsi bizə çıxardan mənəm. Onda tutun gəldi, dvaynoy şər.
Deməli sonra o nənələr şikayət elədi ki, bir heylə oxuduq, oynadıq, Faik bəy bizim pulumuzu vermədi. Bu nənələrin, bu cəmaatın pulunu yedirmişsiniz. Sən qadan alım, gedib Finlandiyaya çatmaq üçün qonşuda olan nənələri mənim üstümə göndərib şərrəməklə bütün nənələrin əvəzində bir dənə Elnarə oxuyub. Yəqin onu da Elnarə xanım deyib də. Elnarə, onu verir. Elnarə, onu sübut eləmək üçün o nənənin səsini yenə çıxarda bilərik mi burada? Uydu. Aha, yadıma zoruyor. Öyle şey, nəqariyyəti oxuyam. Üç dört, bir yerdə. Nətər. Mən də orada axı o səslərlə oxumuşam. Bir yerdə oxuyam, beşdən oxuyam, üç dört. Zəngəyarım, əcəb qəşəngi. O biz idi. Dədə, kimdir sənə nə yazıbsa, alınmadı. Alınmadı bu şey. Nələrin əvəzində biz oxumuşuq. Bunu oturub fikirləşiblər ki, nə təriyyə xərcimiz çıxmaz. Görürsən, qonşular xərc qəbzini göndərirlər. Ay, bravo. Elnara xanım, bu yaxınlarda getmişdik kitabxanaya biliyimi artıram. Mən də hərə gedirəm biliyimi artırmağa. Elə bil, orada bir gözlər batmağa yaxınlaşdı, dedi ki, çoxdan sən axtarıram, vay qara gilə, bir məhtub verəcəm. Əvvəlcə özün oxu, şokatüş, sonra onu göndərəsən Elnaraya. Gəldim, öyə rahatca çayıza qoyam, mən oxudum, şokatüşdüm. Şoka. Demə, sən hiç qəbərin yoxdur, başını ödürüm. Sən qıpçı iməliyin ata tərəfdə qohumusan. Nəticəsi sən. Ona görə uşaqlarının adını Dədə Qorqud'dan qoyur da qanına var. İndi deyə görürüm, qıpçı iməliyinlə qohumluğunuz davam edir yoxsa yox? Valla, nə bilim, yəqin ki var. Görürüm ki var, hə. Heç birini tutuzdura bilmədiniz. Yox, tutuzduramırlar, hələ ki. Rus demişkən, xalas da. Bəli. Bu yaxınlarda dedilər ki, deməli bir tamaşa oynamışsınız. O tamaşda bir yeri var ki, bir aktrisa var tərəf müqabili. Ona bir şillə vırmalısınız tamaşada. Sizin də həmin aktrisadan zərri zəhləniz yetdiyinə görə deyəmişsiniz elə fürsət deyə, şillənədir. Yapışmışsınız bunun saçından, səhnədə o başa, bu başa. Bunu sürümüşsünüz. Şapalaq, yumruq gücünə gəlib sizi, deməli, aktrisanı sizin əlinizdən alıblar. Asan baxam, qurban, bu davanız səhnəyə qalmışdır, tamaşıya qalmışdır. Nə məsələ idi o elə? Belə üzə durmalı. Yox, bu yenə alınmadı. Çünki tamaşada şillə vurmuşam, aktrisaya yox, aktora. Amma tamaşa icabı ilə, yəni ki, lazım olub. Yəni, ürəklə vurmuşam. Kişini sürütləyib. Kişini. Aktör döymüşsünüz. Ürəklə. Ürəklə. Bəli. Nə məsələ idi? Kim idi o elə? Nə eləmişdi ki? Ay, damarım. De. De material olsun bacıya. De. Heç zat, dramaturq elə yazıb. Dramaturq elə yazıb ona görə. Yaxşı, yaxşı, gəlin. O hansı dramaturqun hansı əsərdir? Gələk ona baxaq. O çoxmasa onu öbrək. Sinif yoldaşlarına gəlin. Ay, sağ ol. Adna Klasniki. Mən baxmışam, bildim. Ay, sağ ol. Siz də gedin, baxın bilin. Mütləq. Ay, bu nə misibətdir mənim başıma gətiribsiniz. Bu nə misibətdir? Qad doyalım, nə edin üçün? Zəng elədi prodüsör, dedi ki, Faik bəyin konserti olacaq 130 gün. Ona elə bir əqqavız gətirir ki, sənin əlaqələrin gelişdi. Yek olsun. Ondan da Azərbaycanda olmasın, dedim baş üstə. Əlaqələrlə əlaqəyə girdim. Xaricdən qəşək sizə bir dənə burnudik, damarudik, belə əyəqqabıza qazı vermişək, o yetdi də. Adı da Kasablan qızı Mama Meyil. İndir, qəşək, Allah canını sağ eləsin. Konsert də verdi. Konsertin yarım çıxın, 10 gündən sonra əyəqqabını göndər, sizə əyəqim tərbiyyə. Bu gizmiş əyəqqabını mən kimə sırayım? Bir ilk əvvəl bir oxunmuş konsert olsun da. Pandemiya vaxtı konsert keçirərlər ki, bir əqqabı da alın sənə. Siz bilirəm ki, nə vaxtı ya? Neçə il bundan qabaqda? O yatmış bunu indiyə saxlamış. Əqqabı indi gətirib çıxmaq. Əqqabı indi gətirib çıxmaq. Qoy xərracaq deyil. Bəli, Michael Jackson əlcəyini milyonlarla doldurur. Bəli. Haraya qoyun? Xərracaq. Qoy sat. Auksiyon. Anacanı. Auksiyonu ha? Nə olar, bölərik də. Qoyarıq sandığımıza. Nə da, nə olar. Nə bax, lazım olsa açarıq ki, bu Faik bəy Allah canını sağ eləsin. Əqqafsıdır. Hə, yəni öləndən sonra. Allah eləsin. Allah eləsin dedim. Elə şeyi mən dilimə gətirmərəm. İki sözün arasında gör, mənəcə sancılı qayıtdı. Allah eləməsin. Bilim ağzım qurusun. Allah qoysa, 70 yaşlı konsertinizə çıxardacaq onu. Hə, yaxşı. Amma onu baha satsaq deməyin. Sən onu kimə satsan da o əqqabını geyinə bilər, Faiqin yerişi yerə bilər. Ona görə. Gəlin keçin Elnara. Elnara xanım. Deməli, siz bir ara idmanla məşğul idiniz da, yadınıza gəlirsə.
Bu Instagram'da baxırdım, kim boksla məşğul idiniz, ringə çıxırdınız, dalaşırdınız. Bir vaxtlar dedilər ki, Elnarə xanım bu idmana gedəndən sonra hansı toyda oxuyur, toyun axırında dava salıb bir nəfəri döyür. Soruşanda deyir ki, idmanı yoxlayıram, görürüm idmanın mənə xeyri var yoxsa yox. Bu nə məsələdir? Valla, yaxşı başlamışdı. Sadəcə mən son 2 ildə yadıma gəlmir toya getməyim, ona görə də... Çağırmırlar, yox səsin baxır. Yaran qaysağını... Şey eləmə də, qıstalama. Elnarənin sizdə olan bir məlumatınız var mı ki? Bəli, bəli, hətta bizim sübutumuz da var. Baxaq zəhmət olmasa. Toydan da döyməyə. Bəli, sübut faqla biz danışırız. Bələk. Toyda döyməyə, toyda döyməyə hazırlaşma prosesi. Prosesi. Prosesi, bir baxaq görək. Baxaq görək. Məsələ burasındadır ki, mən heç bir işimdə, heç bir işimi görməmişdən öncə özüm üçün, belə deyək də, məqsəd qoymuram. Target məndə olmur ki, yəni mən o işdən toya çıxacam. Mən yəni səhnəyə hazırlaşıram həmişə. Ona görə də burada da klipə hazırlıq prosesi də əslində. Və mən klipdə kickboxinglə məşğul olan bir xanımı canlandıra bilməyim üçün, necə ki, siz aktyorlar hansısa filmi, obrazı hazırlaşırsınız, aylarla bəzən olur ki, hazırlaşırsınız da, yəni müşahidə edirsiniz ki, o obrazı canlandıra biləsiniz. Yəni mən də məcbur 3 ay getmişəm. Kickboxingə ki, ən azı əlimə ayağımı düz atdım. Bəs yaxşı, bu toyda davanı da məcbur dalaşıb döyürsünüz. Yox, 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 toyda dava salmamışam. Mən inanmıram da ki, mən kiməsə əl qaldıra bilirim. Mən deyilən ki, Diyan, bunun sübutunu mənə göstərdiniz. Toyda da adam döymüşəm, göstərim. Var sübutu. Gələm. Yox, mən bir dənə onu deyim ki, dedin ki, siz rolə girmək üçün, mən klipdə obraza girmək üçün çalış çox həvəslə rolə girmə. Çünki biz o rolə həvəslə girir, sonra çıxanmırıq. Müəllimim deyirdi mənə həmsə. Deyirdi ki, Elnarə xanım, sən vurandan sonra çiynim tökülür. Əli ağır. Doğrudan. Mən deyirdi ki, çaşıb kiməsə vurarsan, elə şey eləmə. Elnarə başı, biz döyülməmişik. Salamatdır, salamatdır. Rica edərsə salamatdır, duraq yavaş yavaş. Sizi tapşırıram. O Şimali Koreyanın diyəsinə. Şər elədiyimizə görə qoy, o sizə bir cəza versin. Gəlsinlər elə orada, nə istəyirlər, düşsün. Məncə, hə, yerinizə qoyun. Nə qədər salamatsınız, yaxşı Super ifaçıdır və bura gələndə onlar bayram olur burada. Biz ona uyğun bəzi momentlər də eləyirik. Burada sadəcə Faiq bir yaxdan o qədər iş tapışırmışam ki, daha yükləyəmirəm. Bəlin, şərlə də yüklədiniz, rəqslə də yüklədiniz. Hələ istəyirəm ki, şayərlə də yüklüyüm. Elə, de. Bəli. De gəlsin. Belə şayə, görürüm şayə, necə deyim, bax gördünüz necə şayələr uydurdular. İstəyirəm sizə... Bu qabiliyyətinizi ortalığa çıxardım. Məsələn, bir cümlə Elnarə deyir, mən əvvəl deyirəm, sonra elə bir hər əniz iki cümlə onu bəzləyirik. Əvvəl başlayırıq səndən ki, misal üçün, Elariz Məmmədoğlu heç deməyənə Amerikaya niyə gedib? Gedib, ingilis dili kurslarına orada yazılıb. Dil öyrənməyə gedib. Çox zəhmət olur. Amma mənə onun xalası nəvəsinin yaxın qonşusu dedi ki, heç ona görə getməyib sənubər birinə. De. Mənə dedilər ki, deməli, əmim qızının, dayısı qızının, bibisi oğlunun, qonşusunun o biri qonşusu. Dedi ki, orada arvadı var imiş. İkinci ailəsi var imiş, burada gizlədirmiş.
Day məcbur olub çıxıb gedib. O ingilis dili kursu söhbətdə biz onlardan çıxıb. Gəlinimiz ingilis dili müəlliməsidir. Ona görə ha. Gör hardan. Bu şayənin bitdiyi yerdə. Mən bundan o yana heç nə deyə bilmərəm. Səri verdik Elarisə. Bəyaz bəllinin içəsində gözləyirəm. Necə də həvəslə davam eləyirik. Gördün. Sonra da deyirik qeybət sevmirik ki. Aha. Bir dənə də başlayaq, bir dənə özün kimdən istəyirsən, başla bizə ver, biz görək onu nə tər toxuyuruq. Kimdən istəyirsən de. Elarizə ona görə deyirəm ki, burada dördə Amerikalı. Sən kimisə deyinə, mən də onu başlayayım. Mən kimdən deyim? Aygün Kazımovadan. Aha. Sən elə bilirsən ki, Aygün Kazımova elə belə özü ilə çıxışlara ventilatorum. Bilmirsən? Yox. Sən de. Hə, ventilatoru aparır ona görə ki, həkim ona tapşırıb ki, nə inirsən elə tərrəmə. Çünki, bəli, o əməliyyatları eləyib, tikişsiz əməliyyatlar. Hə, o tər olanda o tikişlər açıla bilər. Mən başqa şey işləmişəm. Nə işləyirsən sən? O əməliyyatdan sonra o buz vannaları qəbul eləməlidir ki, isti olmaz da onun bədəninə. O ventilator o buzu əvəz eləyir çəkmiş vaxt. Hə? Sən niyə oturmursan belə ki, valdələri əsas versiyanı mənə deyən sən döyürdün? De görüm, niyə ventilatorla gedir? Mənə elə gəlir ki, Ay Allah, nə deyim mən? De, sən vallah bilirsən. Ventilator... O potensial var səndə, de. Görürəm. Ventilator orada... Adər işığa kömək eləmək üçün, elektrik sərfiyyatını çoxaltmaq üçün ki, ölkəyə çoxlu pul gəlsin. Bəli. Azər işıqla onun müqaviləsi var. Ona görə Aygün Kazımova yanında ventilator gəzdirir ki, şotçıq çox yazdır. Bəli. Yaxşı deyil. Sənubər İskəndəri də deyir ki, hər kəsin bir şotçıqı var. Əlbət. Amma baxır orada kim nə yazır. Vay. Bax, görsən. Babat bizdən bir... Qəşən tapışdıq. Qəşən tapışdıq. Bir dənə sən zəif mən səni. Bir dənə yaxşı, bir dənə ipucu ver dalını biz gəlir. Biz pişirik. Yaxşıdır. Bir dənə. Mən çox pis qeybət eləyən adamam. Doğrudan. Göstər də bəs hansı gün qızam. Canlı yayımdasan, de da bə. Allah, kimi desəm acaba? Kimi desən yaxşı olar. Aha. De. Ay Allah, mən heç nə gəlmir, ağlıma heç nə gəlmir, ümumiyyətlə heç nə gəlmir. Bir dənə personaj deyib fikirləşsin. Bir dənə personaj deyim, qoy mən olma alma dərəm. Demək, Elza Seyidcahan yeni bir kolleksiya hazırlayır. Bu nə qoyun qıqıdır, nə banan qabıqıdır, nə də ki nar qabıqı. Heç bilirsən bu nədir? Mən istəmirəm, qoy Faiqə dünən demişəm, Faiq desin. Əjdaha lələyidir. Əjdaha lələyidir. Mifik əjdaha lələyidir. Və o lələy olmayanda Elza Seyidcahan şeir yaza bilmir. Aha. Ona görə... O əjdahada niyə bizdə yoxdur? İndi deyirsən, hamımız dördümüzdə oturaq, şaxsi baxsa evi bağlayaq ki, Allah Allah bizi naxşı, elə naxışlamıyor. Əjdaha lələyini özü ilə gəzdirir ki, şeir yaza bilsin. Ona görə də biz Elza Seyidcahan deyilik də, ondan bir dənədir. Bəli. Şiləpasında var o lələy. Görsən? Şiləpasında görmüşəm o lələyi. O lələyi. Dünya görmüş insandı ya, elə belə şey danışmaz. Yox, evində olmuşam, göstərim mənə. Kənd təsərrüfatı texnikumunu tutarmasaydı, indi kəndimizin baş çobanı işləyə bilməzdi. İndi sizin lələyiniz yoxdur, siz ona görə onun kimi şeir yaza bilmirsiniz. Bəli. Gedin o lələkdən tapın, o şeirlərdən yazmaq istəyirəm. Belə. Aydın oldu ki, bizim pıça-pıçımızdan ki, heç deməklə... Heç nə bacarmırıq. Bir köpəli. Çox pis qeybət eləyəni. Biz gözləməliyik ki, əcdar nə vaxt tüblədir. Gedək bir-bir, tel-tel bilmirəm. Nə bu əcdaha ilə işim yoxdur? Burada bizim öz əcdağımız var, Faiq Ağayevimiz var. İstəyirəm Faiq Ağayevin əcdaha mahnılarından birini burada ifa olun. O, elə əcdaha mahnıdır ki, 1995-dən səslənir bu mahnı. Bəh, bəh. Yeni versiyasını dinləyək. Bəh, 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 bəh. Bravo, bravo. Həm də əz tamaşaçılar, nəzərinizə çatdırım ki,
Faiqin əlində tutduğu bu qədəhdəki vişnə şirəsidir. Bəli, vişnə şirəsidir. Yəni narahat olmuyor. Bu yerdə gəldik çıxdıq hansı məqama? Sizin bayaq şayə toxumaq başarığınızı gördük. Ama göre bacarısızlığımızı. Bəli. İndi göre çıxılmaz vəziyyətdən necə çıxırsınız? Bu vəziyyətinizi istəyirəm görüm. Birinci başlayaq Sənubərdən. Sənubər, baxırıq ekrana. İlk sözlər gələcək. Sözlər gələcək. O sözlərdən hekayəndə istifadə eləməlisən. Söhbətin ondan başlayır ki, mən gedirdim teatra və ekrana gələn sözləri həmin hekayənin içində istifadə eləməlisən. Sənubər başlayır. Mən gedirdim teatra. Aha. Qapının ağzında qum arabası var idi. Aha. Dedim yəqin ki, təmir işləri gedir. Aha. Hə, orada da bir ustanın bir drel var idi. Drel də işləmirdi. Getdim ona 12 dənə batareyka aldım, gətirdim ki, tez təmir işləri bitsin, tamaşa başlasın. Aha. Qara izolent. Dalımca da qışqırdı ki, qara izolent da Allah, səni qara günə qalasan. Özün al gətir də. Bax, bu teatr, bu yola verin də, bu tamaşalarımızı oynayaq da, belə olmaz. Aha. Nə tər hissləndimsə, ürəyim getdi. Naşatır spirti gətirdilər. Aha. Naşatır spirtinə də təzə özümə gəlmişdim. Gördüm qonşumuz gəlir ki, evin kupçasını tez ver, evini satıram. Zilyonka, təzdən ürəyim getdi. Nə tər yıxıldımsa, ayağım dəydi daşa, zilyonka gətirdilər, onu da orada sürtdüm ayağıma. Eşitdiniz? Yox, mən yazıcı ola bilərəm. Şişə kəsən. Şişə kəsən deyəndə ki, o ustanın başı batmasın. Şişə kəsəni də mənə deyirdi, ay qız alıb gətirərsən yolda. Gör, gör, bu nə usta? Mən başa düşmədim, o nə usta idi, nəyə gəlmişdi orada, nə isə. Ha? 5 cüt alüminium sırğa. Hə, yox, sırğalar əslində qızıl idi. Yalandan dedim ki, 5 cüt alüminium sırğam var, onları satım. Sən dediklərini alım gətirim də, yəni. Aha. Neyin pulum yox idi. Maşın buferi. Elə verişdən kəsərsən, indi maşını parkovka eləyəndə maşın buferini cırdım. Vay. Aha. Durda. Yaxşı da. Cırdım, klimiz kəsdi. Özün elədin. Bir yəni yerə qalxmaq istədim, bordura nə dərd elədimsə, buferi cırıldı maşını. Saxta hə, yo davam eləyəm. O ağrılı yerim idi, ona görə yadıma düşdü. Həş, nəsə, mən maşına minəndə ki, gedim bunları alım, gətirim, o buferi nə tər oldu. Faiq demiş, cırdı. Bardura dəydi. Bardura dəydi. Heç sat. Bufer getdi. Bufer də getdi. Ustanın başı batsın. İran xalçası vardı maşının içində. Apardım ustaya verəndə xalçamı doğradılar. Gəl. Hal oldu. Alqışlayıram. Heç belə özünü də itirmədim. Orada ona tort da versəydi, bir yerə salıb deyəcək. Hər halda. Bravo, bravo. İndi keçək Elnarəyə. Elnarə biri. Bir gün gedirəm məclisə. Hə. Ya konsertə desin. Yaxşı, bir gün gedirəm konsertə. Bir gün gedirəm konsertə. Aha. Maraqlı bir konsert var idi. Görsən, Elnarə. Hə, Rajok. Deməli, mən özümdən ümumiyyətlə gəzdirirəm. Rajok gəzdirirəm özümdən. Aha. Fikirləşdim ki, görəsən, ay Allah, əqqablarımı dəyişsəm. Rajoku maşına atmışam mı, atmamışam mı? Şalvarı da Rajokla giyirsən. Şalvarı da Rajokla giyirəm. Bu moment gözüm zubaçıska axtarmağa başladı. Niyə? Çünki məndə adətdir, ümumiyyətlə, mən yemək qəbul edəndən sonra ümumiyyətlə həmişə zubaçıska ilə... Tədariklü qızdır, yəni hər şey tədariklü var. Süfrədə başladım axtarmağa, amma zubaçıska tapmadım, 3 kilo salfetka tapdım əvəzinə. Fikirləşdim ki, Allah, bu salfetka ilə mən neyim, nə tər eləyim, amma Allah, ya Rəbbim. Salfetkanı saxladım ki, lazım olanda istifadə eləyərəm. Düşündüm ki, mən axı indi burada mahnı oxumaq üçün tranik öncə tapmalıyam. Onun Azərbaycanca tərcüməsini bilirsiniz. Tranik. Üçlük olar da yəqin. Yox, heç onu tapa bilmirlər. Çoxaldıcı. Çoxaldıcı.
çoxalıcı da enerjini bir yerden üç yere paylayır. Paylayıcı olabilir. Paylayıcı da paylayıcı, kömək edici. Hə, başladım tonik axtarmağa ki, bəs nətər eləyim, bəs mahnımı qoşmalıyam ya, yox. Demək, bu moment bir dənə balaca bir dənə oğlan uşağı, qaça-qaça gələsən mənim yanıma, bir ovuc beş qəpiliyi belə uzadasan mənə ki, ay, xala bunu götür. Ben de çaşmışam, deyirəm, ay Allah, bu götürüm, ara qoyum. Mən neyim bu beş qəpiləri? Sonra gözüm bəylə gəlin masasının üstündə belə masasının üzərindən belə asılmış pakrivala sataşdı. Fikirləşdim ki, bu yəqin bu şabaşdı da, bunu bu pakrivalın üstünə atmaq lazımdır. Aha. Demək, sonra da gördüm ki, gəlinlə bəyə pulla yanaşı hədiyələr də gətirirmişlər. Hədiyələrin arasında oyuncaq ayı da var idi da. Yəni hərin də əlində nəsə bir hədiyə gətirir. Oyuncaq ayı da gördüm. Ürəyim, sən toya getmirdin, sən konsertə gedirdin. Yadına saldırdın. Əvvəl məclisi yaxın, mənim keçdim toya. Mən dedim də qabaqdan qoy bu məclisə getirdin. Sən azdır, yox, konsertə gedin. Konsertdə mən gən qabını haradan tapım, geri toyda olur. Deməli, bu moment heç nə, yemək, içmək süfrəsi yığışıldı. İndi çay gəldi süfrələrə, qənd qabları gətirdilər, qoydular. Təzəcə gətirib qənd qabları qoymuşdular ki, bu moment toyda işıqlar söndü. İşıqlar söndü, hamı başladı fanar axtarmağa. Hamı fanar axtarır ki, yəni işıq yandırsın. Ki, cəmat sözü toya getdik. Sözü toya idi, hə. Allahım yarabbim. İki dənə bitti. Deməli... İşıqlar söndü, sən yıxıldın. Mən... Baxdın ki, qan gəlir, dedin iki dənə bint verir, bir-bir buna kömək eləmiz. Elə bir şey yadıma gəlir, hə, fikirləşdim ki... İki dənə bint olsaydı, bu yaramı sarıyardı. Çox inandım. Əməli başı, kilo çəkdi mənə. İnandırım səni, evdə oturduğum yerdə. Elnara Xəlilova zəng eləyim, mənə belə bir söhbət eləsən. İnanardım sən. Elnara isə yaxşısan, qızdırmadan. Allahım and olsun, bayaqdan o sözləri bizə seçən insan üçün soruşmaq istəyirəm ki, onun hal-əhvalı yaxşıdır. Görə sən hal-əhval necə olacaq? İndi sən hara istəyirsən, get bir yerdən başla. Min başına. Min başına, aha. Birincini görmürəm də hələ. Hə, görmürsən, aha. Evdən çıxmışdım, maşına oturdum. Həmən günü bir görüş var idi. Neçə, mən də belə qəşən hazırlaşmışam. Aha. Birdən dedim ki, getdiyim yerdə birdən də alca qanat filan zad olar. Birdən bir bax götürün. Orada yandıraram ki, adam səndə artist adamam, üstümdə yeri qalmasın. Yandırım öncədən. Getdim, pipafı götürəndə gördüm ki, boy, qonşunun mişarı bizdə qalmasın. Novruz bayramı, yox, çıxdım evə pipaf götürməyə ki, qayırdım, gördüm mişarı da orada, dedim, hələ yol üstü mişarı da verərəm. Və qonşuya da bir dənə dikçəkdə gül alıb verərəm ki, üzrxaklıq kimi ki, Noruz bayramından bu yana mişar məndədir, sən mənlən, sən Allah incimək ilə, bu da səni dikçəkdə gül. Nəysə, götürdüm mişarı da, gül mağazasının yanında saxladım maşını, aldım o dikçəkdəki gülü. Bir də gördüm, əlifba kitabı satılır, yanda nə deyirlər, kanseleriya malları, kitab dükkanı var idi. Əlifbanı... Gördüm, dedim ki, ayda nə qəşəng əlifbadır, olar mı bunu sizdən alaq? Dedilər ki, yox, bu 1942-ci ildə çıxan nadir bir dənəsidir qalıb. Dedim, nə olar, onu printerdən çıxardım, deyəmə? Kserakopiya eləyən, heç olmasa uşaqlığım yadıma düşsün. Onlar da çox sağ olsunlar, 12 vərəqli dəftəri götürdülər, kağızları yox. Başladılar o əlifbanı, mən üçün kserik eləməyə. Nəysə, əlimdə mişar, dipçək, əlifba sevdası... Elə mağazadan çıxırdım ki, arxadan nəsə dappadırım, səs gəldi. Sən demə, bunlar printerə o əlifbanı çap eləyəndə işığı özlərindən götürmürlər, qonşudan götürürlər. Qonşu da hirsdən, divara bir dənə təpik vur, oradan kariniz düşdü, düz yazı satçın başına. Sən karinizə gəlmə. Valla mənim də bir əlimdə mişar, bir əlimdə gül, sonra çap olunmuş əlifban, heç nə eləyə bilmərəm. Döndüm, dedim ki, qardaşım, sən burada ol, mən indi sənə... Həkim çağırıram, karnici düşüb axı başıba. Deyirik, həkim məni necə qəbul eləcək? Dedim, dur, xarici də getmirsən ki, sən xarici pasport lazım deyil ki. Böyle kimliyi göstərərsən, həkim də bilər ki, nə məsələdir, karnici düşüb başıba. Belə qəşəncənə, bu məqamda da mənə sənubər zəng edir ki, incə yıxılmışam, zilonka var mənə. Nəysə,
Dedim ay kız kurban olum sana. O silonkanı gönder mağazaya. Gördüm konşu mağazada geçen böyle at satırlar. Demeli yeğeni kızıldandı yeri özümle. Dedim bunu da sen o beri aparım görmeden. Kızın yüreği bana yanır. Sen gelip ki zilonka lazımdı sana çattırarak. Neyse aldım onu yeğeni kızıldanıydı ama. Aldım dedim ben bunu maşında bir yere bağlamalıyım. O boydan attı bir taraftan mişarı o bir taraftan elif bağ. Ne? Ayağı ayakkabımdan ayakkabımın bağını çıkarttım. Atı bağladım. Hala oldu. Ki ben sürende bir de görürsen ki ha eğlence basan da aşmasın. Bağladım, hele gedirdim ki söhbətimi eləməyə, bir də gördüm, zəng elədilər ki, qardaş, ora getməyin, get söhbət ver, bax. Səni qulaqə gözləyir. Bravo! Bravo! Bravo, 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 bravo. Göpalo geyimləri namizədir. Geymək eləyə bilmədik, amma qəşəng eləyə bravo, bravo, bravo. Halaldır, həqiqətən. Zilonka yaxşı yadma düşdü. Keçin zorundur. Süper. Bu yerdə Elnarə ruhumuzu oxşasın. Musiqi ilə. Söhbət əladır, musiqi də ondan əladır. Süper, süper. Çox qəşəng mahnıdır. Çox gözəl mahnıdır, həqiqətən. Kickboxing də bu mahnıyaydı da, burada. Məncə də kickboxing bu mahnını haqq edir. Bu mahnı kickboxingə haqq edir. Bu yerdə sizin bir dənə improvizə səhnəniz var. Cəmaət. Bundan sonra bizə ad qoyacaqlar. Diqqət, diqqət. Var təzə söhbət. Nə tər olur, necə olursa. Faik Ağayev, iki rəfiqə olan Sənubərlə Elnarən evinə gedir. Nə gözəl. Amma bu iki rəfiqə inanmır. Faiqin onlara gəlişinə inanmır. Niyə? İndi gəlin, baxın görə, bu improvizədə inanılmadığı halda inanılmaz bir improvizə necə alınır? Bax, inandır bizi, inandır. Ay, sağ ol, süper. Əla, elə budur, bax, baş budur, bax. Savad budur, bax, görmə bilir. İmprovizəmiz başladı. Nə oldu bu? Bu Faiq Ağayev deyil. Qardaş, Faiq Ağayev deyil səndə. Sən Ağayev deyil. Mənim tanıdığım Faiq içəri girəndə əldə bir qədəh şərab səni oxuya-oxuya gəlir də. Mən özgələrin yanına oxuya-oxuya gəlirəm. Mən səni gör neçə ildir tanıram. Mənim oxumağa nə ehtiyacım? Mən səni tanımıram, sən mən ağlamıram. Həqiqətən Faiq Ağayev olsaydınız, telefonunuzun zəngində mənim balam Bal dadır mahnısı olmalıydı. Niyə? Məntiq alın. Məntiq bu, belə olur da. Müğənnilər axı belə anılarını saxlayır. Ay qız, mənim tanıdığım Faiq 200 minlik maşınla gələrdi. Daha yox, taksinlə yox. Sən nə vaxtdan belə danışmağa başlamışsan? Mən maşını sənin yanında profilaktoriya aparmadım. İndi taksinlə gəldim, Faiq olmalı. Bəli, bəli. Amma mənə elə gəldik, əgər siz həqiqətən də Faiq Ağayev olsaydınız, ən azı yanınızda iki dəst əlavə paltar olmalıydı da. Niyə? Qonaq gəlirəm mən. Mən burada soyunub geyinəcəm. Geyinirəm mən paltar. Qızlar, siz nə iləmişsiniz? Nə iləmişsiniz? Nə iləmişsiniz? Mənə də verin. Nədir? Mənim tanıdığım Faiq. Hə? Gələndə ən azından əlində duxu ilə gələrdi. Hə, onu düz deyirsən. Elə bildim dostlarımın yanına gəlirəm də, indi bağışlayın da. Elə bildim dostumun yanına. Dost olanda adamla yanına əli boş gəlirlər. Dost olanda onu cəmatın gözünə salmırlar ki, sən əli boş gəlmişsən. Yox, indi onu bağışlamaq olardı. Bən nəyə bağışlamışsın mənə? Həqiqətən də Faiq Ağayev olsaydınız, paltarınızın üstündə F.A yazısı olmalıydı. Həh, hanı? Yox, siz qonağın qabağına çay qoymamışsınız, qənd qoymamışsınız, şirniyyat qoymamışsınız. Bayaqdan başlayırsınız mənə irad bildirməyə, xeyirdirmi? Özünüz bir iş görün ki, sonra məndən də nəsə tələb edirəm. Bala, bəkarsan. Mən? Türk dilində hə. Yox, bizim dilimizdə. Çünki Faiq Ağayev mən biləni toydan başa açılmamalıydı. Gəlib burada avar-avar oturub bizlə söhbət eləmək. Ha, yəni siz o qədər mənim üçün önəmsiz adamsınız ki, mən sizə görə toy bıraxmıyım.
Ama toy deyə bilmərəm. Mən bilən bu yaxınlarda konsertiniz olmalı idi. İndi biz hardan bilək ki, bax siz o konsertlərə hazırlıq prosesi də getmir. Yəni biz necə bilək ki, siz o fay, həmin o fay. Sənə quzu kəsərəm. Mən nə vaxtsa konsert qabağı səni çağırmışdım. Gəl bir mənim məşqimə bax. Sən dəvətnamə vermişəm. Sənə dəvətnamə vermişəm. Görməmişəm. Burnunuzdan görürsün. Fay vermirsin. Fay qağayı burnunuzdan gəlsin deməzdi. Hə, çünki Fay qağayı bir cin atına mindirmişsiniz. İndi də deyirsiniz ki, Fay qağayı onu eləməzdi, Fay qağayı bunu eləməzdi. Hanı sənin can güdənlərin? Fay qağayıdan əvvəl can güdənlər gəlir. İndi məni didi-didi eləyəcəksən burada. Ona görə özümdən can güdən gətirməliyəm. Mən Sənu bəyərin yanına gəlmişəm. Sənin yan... Qızlar, niyə eləmişsiniz? Yaxşı, bir de görüm, nə cür çay istəyirsən? Qara yoxsa yaşıl? Güyə bilmirdin. Qara. Bax, ay qağayım olsaydın, bax, mən yazmamışam, bunu yazdım var, qara yox, yaşıl çay istəyirdim. Mən yaşıl çay içmirəm, əksinə. Sən nə danışsan, mənə yaşıl çay olmaz. Sən burada nə inirsən? Mən, tufal, inansam, bayaqdan bu sual mənim beynimi nə tərdeşirsə, deyirəm ki, mən burada nə inirəm, axı, mən rəfqələrinin yanına gəlmişim, sonra sual atsınlar. Sən burada nə inirsən, çünki sən faiq deyilsən, faiq olsa... Fayq indi istə ölkələrdə uzanıb, günə verir özünü. Doğru da. Heç oradan sən zəng gəlib demir ki, sən bəri yığışdan da gəl. Ha, olur. Ay, sağ ol. Mənə elə gəlir ki, Fayq ağayıb olsaydınız həqiqətən də əlinizdə ən azı 4-5 telefon olmalıydı. Bax, elə oradan tanımaq olur ki, siz o deyilsiniz. Bax, bundan sonra mən sənin hər dəfə əlində pambıq axtaracağım ki, sən o pambıqla necə baş kəsirsən. Əlində 5 dənə. Niyə inirəm mən 5 dənə telefon? Bir tərəfdən sən, bir tərəfdən sən o bəl. Hərə biz bir dənə qıybət eləsiz, səhərə kimi danışacağıq burada. Telefon niyə inirəm? Belə qərara gəldik ki, bu Fayqə qayıbdır, hazır cavablığından tanıdır. Hə, mən belə gəlir. Yəni, indi çay verəcəksiniz mənə? Bəli, orada da çayımız var. Şokoladı yiyib tutarmışam. Düzü sən olub, hədə oradan. Də sizin hamınıza böyük bir bravo deyim. Xüsusilə Faik, sənin improvizə sözü fırlatmaq. Belə bilin ki, nə söz desəz bu adamın deməyə, cavab verməyə sözü var. Şıbbaltı ilə çıxacaq. Şıbbaltı ilə, heç bilə mıq eləmir. Bu xilinci mənim tanımadılar. Maşallah, maşallah, maşallah. Çox sağ olun, əlaydı, süper idi. Bu yerdə isə mənim öz çıxışım var. Aha. Bəli. Bu yaxınlarda Faiq Ağayevin, Respublikanın xalq artisti Faiq Ağayevin 50 yaş yubileyi oldu. Belə götürəndə Faiq Ağayevə 50 yaş vermək olmaz. Onu tanımayan biri hardasa versə maksimum 30-35 yaş arası verər. O da ki, Faiq Ağayevi tanımayan yoxdur. Bu da işin pis tərəfi. İndi mən istəyirəm işin yaxşı tərəflərini deyim. Əgər Faiq Ağayev bu qədər layihələri, bu qədər mahnıları, konsertləri, klipləri, mükafatları 50-yə sığdıra bilibsə, demək ondan 2-50 yapışmaq lazımdır ki, ikinci 50-yə də çatsın. İnşallah. Faiq Ağayev elə bir ulduzdur ki, özü sadədir, amma gördüyü işlər sadə deyil. Səhnədə ruhumuzu oxşuyur, amma özü heç kimə oxşamır. Can. Yıxılana əl uzadır, amma özü büdrüyəndə heç kimə əl uzatmır. Faiq Ağayevin əli həmişə yuxarı olub, amma zəifə əl qaldırmayıb. Faiq, 50 çox gözəl rəqəmdir. Nə isə qardaş malı kimi böləndə onu 50-50-yə bölürlər. El arasında belə bir deyim var. İş yarımçıq qalanda deyirlər ki, əldən qalan 50 il qalar. Məşhur bir mahnıda da belə bir ifadə var. Deyir ki, 50-ni aşırtdım, 100-ə nə qaldı? Ən yaxşı sözlərin də içində 50 var. Düz əməlli, gözəllik, bəlli və s. Ən prestijli nömrələr də 0-50 ilə başlayır. 50 rəqəmi mənə də doğmadır, əzizdir. Belə ki, Sumqayıtın başın seriyası 50-dir. Mən də Sumqayıtlıya baxım. Ən gözəl, ən inandırıcı endirimlər də 50% olan endirimlərdir. El arasında olan Nemetski hesab da 50-50-dir. Hər hansı bir layihədə 50% haqqın varsa, demək orada sənin söz payın haqqın var.
Zaten Faik Ağayev'in şov biznesinde hakkı vardı. İndi bu resmileşti. Artık sen şov biznesinde her şeye hakkın var. Bir adamın xətrinə deyib ondan 50 dəfə üzr istəməlisən ki, səni bağışlasın, tam olsun. Çünki 50-dən aşağı olanda tam olmur. Zaten Faik Ağayevin 100% F.A ləqəbi var. Yəni 2.50. Faik Ağayev ona görə Faik Ağayevdir ki, hansı işdən yapışırsa, ondan 2.50 yapışır ki, tam olsun. Faik, bu yerdə istəyirəm sən sağlığına bir 50 50 vura. Badə qaldırım. Can. Sonra da qol qaldırım süzüm. Sən də qol qaldır və arzu eləyirəm ki, əlin heç vaxt aşağı olmasın. Amin. Bravo. Güleylə. Amin. Təşəkkür elə. Qol qaldırırıq. Əməli başı yübileyi keçir istəyirəm. Əməli başı sənə yübileyi keçirirəm. Və son olaraq onu deyim ki, düz 3 gün qabaq Faik Ağayevin yeni klipi ərsiyə gəlib. Möhtəşəm işdi. Sən buna görə ürəkdən təbrik edirəm. Və istəyirəm ki, bizə şərəf verəsən, həmin mahnını burada bizim üçün ifa eləyəsən. Belə ki, vəssalam, veriliş tamam, amma Faik Ağayev edir davam.